Ermənistan tərəfi Xocalı soyqırımına görə məsuliyyəti qəbul etmir. Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov ADA Universitetində Xocalı faciəsinin 30-cu il dönümü ilə bağlı konfransda bildirib ki, Xocalıda baş verənlər etnik nifrətin bariz təzahürüdür. Mülkü insanların məqsədyönlü qırğını Ermənistanın dövlət siyasətində Azərbaycanlara qarşı yürüdülən etnik zəmində nifrət və irqi ayrı seçkili siyasətindən qaynaqlanan cinayət idi. Elnur Məmmədov qeyd edib ki, Ermənistan hadisənin qondarma rejim tərəfindən törədildiyini irəli sürür. Ermənistan dövlətidir. Ermənistanın keçmiş rəhbərliyi müsahibələrin birində Xocalı soyqırımının məhz həmin dövrdə hakimiyyətdə olan siyasi rəhbərliyi tərəfindən və onların birbaşa nəzarəti və əmri ilə törədildiyini etiraf etmişdi. Baxmayaraq ki, sonradan bu etiraflara müxtəlif ton qeydilmişdi, müxtəlif adlar verilmişdi, həmin o bəyanatın yenidən təhrif olunması cəhdləri edilirdi, amma ümumilikdə aydındır ki, bu ümumi mənzərəni dəyişmir.